Salam değerli dostlar, her vaxtınız xeyirli olsun. Xəzər rayonu Buzoğuna qəsəbəsi. Ayda parkın arkasında 2,5 sotda 4 otaq kiçik bir villa satışa çıxıb. Burada yüngül var, setkası var. Həyətində 3-4 maşın rahatlıqla tam sərbəst şəkildə yerləşir. Yoldan hündürdür. Əlavə 3 daş kürsüdədir ev. Daxil olduq evin içərisinə. Bura mətbəxtdir. Bura qonaq otağı. Burada bir yatak otağı. Burada sana tabi uşağı. Burada ikinci mertebe. İkinci mertebe iki yatak otağı birleşir. Yatak otağı. Bu ise diğer yatak otağı.